Salam, hər vaxtınız xeyir olsun, əziz azərbaycanlılar, Azərbaycan xalqı. Demək, bayaqları sosial şəbəkələrdə xalq artisti, 80 yaşında şərəf ordeni o almış Flora Kərimovanın bir müraciətinə rast gəldim və həmin müraciətdə Flora Kərimova xalqa qəzəblənir, deyir ki, nə istəyirsiniz məndən, mən yaltaq olmamışam, bu şərəf ordeninə layiqəm. 30 il hakim ailəyə qarşı mübarizə aparmışam. Buna baxmayaraq, cənab İlham Əliyev sağ olsun, mənə şərəf ordeni veribdir. Mən buna layiqəm. İndi mən həmin o şərəf ordeni almış Flora Kərimovaya deyirəm ki, yaxın otur, qohumlarımı da yaxın otuzdur. Mən deyim ki, sən necə şərəfsiz olmuşsan. Deməli, Flora Kərimova yaşayıbdır Bakının mərkəzində, Səməd Vurğun Bakıxanov küçəsinin kəsişməsində. İndiki Maliyyə Nazirliyi binasının yanında. Həmin binada çox imkanlı insanlar yaşayıbdır. Deməli, Mirzə Babayev, Heydər Əliyevin qardaşı Həsən Əliyev və bir çoxları. Deməli, Flora Kərimova nə edib? Həftənin hər gününü qrafiklərlə, məhəllədə yaşayan kişilərlə gecələyib, evinə qonaq çağırıb. Və bunu həmin məhəllədə yaşayan kişilərin həyat yoldaşları bilib, lakin Flora Kərimovadan qorxduqları üçün səslərini çıxarda bilməyiblər. Həmin qadınlar, bax, bura yığılıbdır Flora Kərimovanın əlindən. Lakin Flora Kərimova öz kefində, öz damağında və yeri gəlmişkən həmin bu Flora Kərimovadır ki, bəlkə çoxlarınız bilmirsiniz, düz 6 dəfə ərdə olub, 6 dənə ərinin 6-sının da başını yiyib. Amma indi Flora Kərimova qayıdıb şərəfdən danışır ki, mən bu şərəf ordeninə layiqəm. Və bir az da irəli gedim deyim ki, həmin bu Flora Kərimovadır ki, 60 yaşından sonra, qocaldıqdan sonra, yaşlaşdıqdan sonra başlayıbdır Azərbaycanda ən populyar üzdən İraqlara kiriş alıq eləməyə. Mən bunu kiminsə sözü ilə demirəm. Mən Bakıda böyümüşəm, mikrorayon uşağı olmuşam. Bizdə mikrorayonda bir üzdən İraq var idi, hər kəs onu tanıyardı. Günlərin bir günündə gəldi mənə yaxınlaşdı ki, Elşad, bəs səndən bir xahişim var, dedim buyur. Mən də cavan oğlan, simpatiçin oğlan idim. Qayıtdı ki, bəs Flora Kərimovanın evində bir yığıncaq var, yiyib içməkdir. Gəl gedək orada yiyi, iç, kef elə özün üçün. Dedim, ala, nə məsələdir? Qayıtdı ki, bəs ora məşhurlarda gələcək. Faiq Ağayev, hansı ki indi xalq artistidir, Tolik, digərləri, hərəsi öz oğlanı ilə gələcək. Bəs mən də istəyirəm ki, sən də mənə ilə gedəsən. Baxdım buna, nəsə qulağının dibinə yüngülvari binə şillə, dedim ki, ged işinlə məşğul ol. Flora Kərimova, sən bu olmusan. Əvvəl qonşuların kişilərinə aman verməmisən, qadınları əlindən fəryad edib, yaşlaşdıqdan sonra isə evində piriton açıb, üzdən İraqları görüşdürüb, onlara kiriş alıq eləyib, pul almışsan. İndi isə şərəfdən danışırsan. O ki, qaldı ki, prezidentdən nə istəyirik? Prezidentdən Azərbaycan xalqından uğradığı milyardları istəyirik. Şəhid ailələrinə sahib çıxmasını istəyirik. Qazilərə sahib çıxmasını istəyirik. Uşaq pulunun verilməsini istəyirik. Neft gəlirlərindən Azərbaycan xalqının da payı olsun, onu istəyirik. Londonda, təkcə Londonda 700 milyon funt sterlinglik mülkləri çıxıbdır. Hardan alıbdır bunu? Biz bunu istəyirik, Azərbaycanda demokratiya istəyirik.